Mərhəmətli və rəhmli Allahın adı ilə. Salam əziz izləyicilər. Gördüyünüz kimi, sizə bu videoda uşaq üçün yeləncək və onun hazırlanma qaydasını izah edəcəyik. Bu yeləncəyə sərf olunan materiallar çox ucuz və hazırlanma qaydası çox sadə və asandır. Gəlin bu yeləncəklə yaxından tanış olaq. Görürsünüz ki, bu çox sadə bir materiallardan hazırlanmışdır. Plastik boru, kəndir və parça istifadə olunmuşdur. Kəndir borulardan keçirilərək düyüm vurulmuşdur ki, bu da boruları çox etibarlı şəkildə saxlayır. Borular bir-birinin üzərindən keçirilmişdir və kəndirin aşağı hissəsi düyünlə bağlanmışdır ki, bu da çox etibarlı şəkildə saxlayır. Sağ və sol tərəfdən ayaqların keçməsi üçün boşluqlar vardır. Arxa tərəfini siz biraz bura boru keçirərək biraz hündür edə bilərsiniz. Parçanı da hündür tikə bilərsiniz ki, uşaq arxaya daha rahat söykənə bilsin. Kəndirləri yuxarıdan da sadə düyün şəklində bağlamışıq və sürtünmə qüvvəsini azaltmaq üçün biz bu dəmirin üzərindən skoç da çəkə bilərik, amma bizim halda bu dəmir özü də digər həlqələrin içərisində fırlana bildiyinə görə kəndirlərə sürtünmə qüvvəsi daha az təsir edir. Biz özümüz də bu yeləncəyi internetdən görmüşük və gördüyümüz ölçülərə uyğun hazırlanmışıq. Uşaqların sevincinə səbəb olan bu yeləncəyi hazırladığımız materialları sizə təqdim edirik. Bəli, əziz dostlar, yeləncəyin parçası ilə yaxından tanış olacağıq və lazım olan digər materialların ölçülərinə diqqət yetirəcəyik. Parçası gördüyünüz kimi üstəgəl formasına oxşayır və onun hansı ölçülərdə olduğunu indi sizə təqdim edəcəyik. Bu parçanın yan tərəfləridir və öndən arxaya doğru olan məsafəsi 25 cm. Onun yan tərəflərinin hündürlüyü 17 cm, 17-18 cm arası. Elə həmin hündürlükdə də arxasının hündürlüyü və parçanı hazırlayarkən onun ümumi uzunluğunu 66 cm-dir. Nəzərə alın ki, siz bu qıraqları da qatlayıb tikməlisiniz və onun hündürlüyü də 12 cm. Daha doğrusu 6 cm. Bura 2 qat olduğuna görə demək 66 üstəgəl 12 78 cm parçanın enini götürün. Hər bir qırağını qatlayıb tikmək lazımdır ki, həm möhkəm olsun parça, həm də sonradan istifadə zamanı süzülməsin. Sağdan sola enini ölçək 30 cm. Bir daha qeyd edirəm ki, 30 cm-dirsə siz hər iki tərəfdən 1 cm qatlaması üçün, əgər 2 dəfə qatlayacaqsınızsa 2 cm artıq hesablayın. Ortasında isə ayaqların keçməsi üçün boşluq olmalıdır və ona görə də onun enini 11 cm götürmüşük. Qeyd edək ki, siz uşağın böyüklüyündən, kiçiliyindən asılı olaraq bu parçanı bir qədər böyük yaxud da kiçikdə hazırlaya bilərsiniz. Təbii ki, böyük uşaqlar üçün, böyük adamlar üçün hazırlayırsınızsa, onda parçanı da bir qədər qalın götürməlisiniz.
Qıraqlardan borlarını necə hesablamışıq, necə kəsmişik? Bu borları biz kəsərkən bu parçadan bir qədər böyük götürmüşük və çox məsafə buraxmadan 1 santimetr aralı hər iki tərəfdən deşmişik və bu deşiyi də diametrini nəzərə almışıq ki, ip buradan keçsin və ipin keçməsində çətinlik yaranarsa uç hissəsini qızdırıb sıxlaşdırmaq olar Bəli, bu qaydada. Siz əgər başqa boru əvəzində başqa materialdan istifadə edəcəksinizsə, yaxud da borunun diametri fərqli olacaqsa, bu hissələri də elə ölçüdə tikin ki, boru buradan rahat şəkildə keçsin. Bəli, ona görə biz bunun qatlanmış halda diametri 6 cm alınıb. Əgər Videoda nə isə qaçırdımsa, ölçülərdə nə isə göstərmədimsə, sual yazıb soruşa bilərsiniz. Sağ olun, Allah amanında. Lay, lay, lay.